Samuqda yaşayış yerini tərk edən koronavirus xəstəsi məsuliyyətə cəlb edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Samuq rayon polis şöbəsinin əməkdaşları tərəfindən koronavirus testinin nəticəsi pozitiv çıxan rayon sakini Orxan Orucovun ev şəraitində müalicə almasına baxmayaraq, karantin qaydalarını kobud şəkildə pozub və yaşadığı ünvanı tərk etməsi müəyyən edilib. Polis əməkdaşları dərhal onun rayon ərazisində yerini müəyyən edərək, müəyyən edilmiş tibbi prosedurlar gözlənilməklə yaşadığı ünvana göndərib. Orucov barəsində rayon polis şöbəsinin istintaq qrupunda Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 139-1-ci maddəsi ilə cinayət işi başlanıb, faktla bağlı araşdırmalar davam etdirilir. Daha bir oxşar fakt Xaçmazda qeydə alınıb. Belə ki, Xaçmaz rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə COVID-19 infeksiyasına yoluxmuş rayon sakininin yaşayış yerini tərk etdiyi müəyyən edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan bildirilib ki, Xaçmaz rayon sakini Eldosi Quliyevə COVID-19 infeksiyası testinin pozitiv nəticəsinə görə ev şəraitində müalicə təyin edilib. Lakin polis əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə həmin şəxsin yaşayış yerini tərk etdiyi müəyyən edilib və o rayon ərazisində aşkar edilərək yaşadığı ünvana qaytarılıb. COVID-19 infeksiyasının daşıyıcısı olan şəxslə profilaktik söhbətlər aparılıb və tam sağalanadək evdən çıxmaması barədə ciddi xəbərdarlıq edilib. Həmin şəxsin törətdiyi əmələ hüquqi qiymət verilməsi üçün rayon polis şöbəsinin istintaq bölməsində araşdırmalar aparılır. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.